Asafes Gold Radyosu. İdmanla yaşayan ve idmanı yaşadan akademiden. Asafes Gold Radyosu yayındadır. Azərbaycan, sən canımsan, ey vətən, bu gözəl sözlərlə biz bugünkü efirimizə başlayırıq. Asafes Gold Radyosunda növbəti xüsusi buraxılışla sizin qarşınızdayıq. Hər vaxtınız xeyirli olsun, mikrofon önündə mənəm Rüfət və bugünkü xüsusi buraxılışımızın da öz əhəmiyyəti var. Xəbəriniz olsun ki, bugün Azərbaycanın milli qəhrəmanı Əliyar Əliyevin doğum günüdür və biz bu münasibətlə xüsusi buraxılış təqdim edirik sizlərə və bunun da səbəbi var və Əliyar Əliyevi daha yaxından tanıyan, həmçinin onunla xatirələrini bölüşmək üçün studiyamıza qonağımızı da dəvət etmişik. Azərbaycan Bədən Tərbiyəsi və İdman Akademiyasının İdman Tarixi və Elmi Mərkəzinin direktoru, həmçinin Bədən Tərbiyəsi və İdman sahəsində pedagogika üzrə ilk və yeganə elmlər doktoru, professor, əməkdar məşqçi, idman ustası, əməkdar bədən tərbiyəsi və idman xadimi Dilqəm Quliyev. Dilqəm mənim, xoş eşitdi sizi, xoş gəlmişsiniz bizim studiyamıza. Sağ olun, minnətdaram. Əvvəlcədən onu da qeyd edim ki, məni bura studiya çağırdığınıza görə öz dərin təşəkkürümü bildirirəm. Borcumuzdur. Dilqəm mənim, elə başlanğıcdan danışaq, bax elə bədən tərbiyəsi idman sahəsində bizim qəhrəmanlarımızı tanıyaq. Hətta mən sizin əlinizin altında bir kitab da görürəm və yəqin ki, bu da elə birbaşa bədən tərbiyəsi və idman akademiyasından bağlıdır. Buranın məzunları, onun qəhrəmanları haqqında da. Buyurun, məlumat verəyiniz. Çox sağ olun. Bu tarixi hadisədir ki, fərəhli hadisənin əlaqədə onu demək istəyirəm ki, idman akademiyasının vətənpərvərlik tərbiyəsi həmişə diqqətə layiq olubdur. Bəli. Bütün dövrlərdə, bütün hadisələrdə. Vətənpərvərlik deyəndə, əsl vətəndaş olmasın, gərək yaxşı oxuyasan, yaxşı işləyəsən, ana torpağını qoruyasan, ana sütünü sevəsən. Bəli. Ana sütü bədənin mayasıdır, ana dili ruhun qidasıdır, ailəlikdir, ağızdır. Onun gərək qanına sorasan. Akademiya, İdman Akademiyasının tələbələri torpağın işğal altında, erməni işğal altında olmuş torpaqlarımızı həmiş o qanına suvarmışdır, bəli. Yəni, birinci Qarabağ müharibəsində 33 şəhid vermişik biz. Bu şəhidlərdən 3 nəfər milli qəhrəman adına layiq görülmüşdür. Əliyar Əliyev, İlqar İsmailov və Mədəd Quliyev. İndi bu gün dediyiniz kimi tarixi hadisəsi zərurətdir. İlqar İsmailov haqqında, Əliyar Əliyev haqqında biz məlumat verəcəyik. Doğrusu, Əliyar Əliyar Əliyev 1975-ci ildə İdman Akademiyasına daxil oldu. 1975-ci ildə daxil olan müddətində mən onlardan yaşlı idim. 57-ci ildə, mən 50-ci ildim, gedib hər yerə gəlib. Bəli, bu 57-ci ildir. Bəli, 57-ci ildir. O müddətində mən birinci kursda təhsil alan müddətində komsomolun fakültə komissiyonu katibi oldu. Əliyar Əliyev isə 74-75-ci qrupda təhsil alırdı, onu qrup nümayəndəsi seçdi. Öz fəaliyyətinə görə, öz rəyətinə görə, vətənpərvərliyinə görə, idmançı nailiyyətlərinə görə. Əliyar təhsil alan müddətində akademiyada bütün 4 il müddətində təhsil aldığı müddətində Ali təhsil ocaqları arasında keçirilən yarışlarda, spartikadiyalarda həməşə günahı olmadığı çəkir olmuşdur. O hətta vaxt keçirməyim deyə 4 il müddətində idman ustasının normasını yerinə yetirdi. İdman ustasının normasını yerinə yetirdi və istimai işlərdə də fəal iştirak edirdi. Tələbə İnşaat Dəstəsində həməşə
komandir vəziyyəsində, komandir kimi bütün Azərbaycanın və başqa Rusiyanın başqa rayonlarında da, şəhərlərində də tələbə dəstəsində komandir vəzifəsində işləmişdi, göstərmişdi. Özdə keçici qırmızı bayrağı da Azərbaycana gətirmişdi. Əliyar Əliyevin həyat fəaliyyəti, tələbəlik illəri mənim gözüm qarşısında olmuşdu. Hətta Əliyar Əliyev fərqlənmə diplomu dedi, institutu bitirdi. Akademiyanı fərqlənmə diplomunu bitirdi. Fərqlənmə diplomu bitirdikdən sonra ordu sıralarına getdi 1981-ci ildə. 81-ci ildə Moldova Respublikasında Ruzarka şəhərində xidmət elədi və bitirəndən sonra qaldı elə Ruzarka şəhərində, institutunda qaldı, orada çalışdı. 83-cü ildə isə öz doğma, anadan olmuş doğma torba rayona, Qubatlı rayona qayıtdı. Bəli. Orada gənclər, orada ilk gündən məşqçi müəllim vəzifəsində çalışdı. O çalışdığı müddətində bir neçə tələbələrindən Avropa, beynəlxalq yarışların və Respublika çempionlarının çempionlar yetişdirdi. Və hətta İdman Komitəsinin, Qubatlı İdman Komitəsinin sədri vəzifəsində də çalışdı. 1988-ci ildə bildiyiniz kimi Qarabağda olan hadisələrlə əlaqədar, ermənilərin törətdikləri o vəhşilərə əlaqədar o dözmədi. 93-cü ildə demək, ilk batalyon yaradan Əliyar Əliyev oldu. Əliyar Əliyev komandir, batalyonun komandiri seçildi 92-ci ildə. 92-ci ildə o müddətində həqiqətən Qubatlıya qarşı heç bir təcavüz olmamışdı. Onun o komandirin təvəssükarlığı nəticəsində. Sonradan məlumat gəldi ki, Laçına kömək lazımdır. O öz batalyonunu batalyonla birlikdə Laçının 7 kilometrliyində deyilən bir yerdə yerləşdilər. Bəli, bəli. 7 kilometrliyində yerləşəndə onda onun öz sürüsü Əli Sadət. Əli ilə birlikdə sürüsü. Dedi ki, gedə bir yuxarı qalxaq gələk. Yuxarı qalxıblar. Buna dedilər, əl yumağa gedirlər, su içməyə gedirlər, bolğa gedirlər. Buna qalxandan sonra bir müddət gözlədilər, gördülər ki, onlardan səsləmir yoxdur. Məcbur qaldılar, bunlar gəldilər, yoldaşları gəldilər, gördülər ki, Əliyar Əliyev və Əli onun sürücüsü şəhid olub. Bunlar, baxırlar, bunu, demək, burada bunu sınav eynə vurmuşlar. Mən bu məlumatları göz önünə gətirəndə, bunları yazanda, axırıncı dəfə bacısı ilə söhbət elədim və belə bir kitab yazdım mən. Bu kitabın da ərsəyə gəlməsi Şəhid idmansılar. Azərbaycan Dövlət Bədən Tərbiyəsi İdman Akademiyasının 33 şəhid olub, dedim, baxdım. 33 şəhidində hamısı bu kitabda məsələn, məlumatlar bu kitabda hamısı məlumat vardı. Və bunun da biz İdman Akademiyasının bax dedim kimi Əliyar Əliyev demək 7-ci kilometrdə nə oldu? Şəhid oldu 92-ci ildə. Sonradan 92-ci ildə Azərbaycan Respublikasının prezidentinin fərmanına əsasən Milli Azərbaycan Respublikası Milli Qəhrəman Fəxri adına layiq görüldü. Biz hər il bütün şəhidlərin adlarını Gənclər İdman Nazirliyi başda olmaqla adlarını yadda saxlamaq üçün, onların abidələşmək üçün həmişə şəhidlik xiyabanına gedirik, onları yad edirik. Akademiyada da İdman Akademiyasında şəhidlərin adına abidə neyib uzanılmışdır. Bunlar haqqında, Əliyar haqqında akademiyada akademiya rəhbərliyi ilə birlikdə Əliyar Əliyevin, İlqar İsmailovun, başqa şəhidlərinin adına xatirələr keçiririk, idman yarışları keçiririk. İdman tədbirləri. İdman tədbirləri keçiririk. Bəli. Hətta Afqan haqqında tədbir keçirində futbol turniri keçirdik. Həmən
futbol turnirində atasını Afgan kişində çağırdı, iştirak elədi, 4-cü kursda təhsil alırdı Afgan. O müddətində onun diplomunu da həmin müddətində Afgan kişiyə təqdim elədik. Əliyar Əliyev haqqında həm də bir məsələni qeyd etmək istəyirəm. Mən onun, siz bayaqları toxundunuz, onun hələ tələbəli illərində olan şücaətini, fədakarlığını, vətənpərvərliyini toxundunuz. Hətta siz bu 1-ci Qarabağ savaşındakı Laçın istiqamətində getdiyi döyüşlərdə iştirak etdiniz. Hətta 40-a yaxın kəndi də 4 gün ərzində ermənilərdən, yəni könüllərlə birlikdə, o döyüşlərlə birlikdə azad da ediblər. Və belə bir vətənpərvər milli qəhrəmanımızın sizin gözünüzün qarşısında çox olub. Və hətta tələbəli illərində belə siz onu hər gün və hər an görmüşsünüz. Yəni o xarakter, yəni Əliyar Əliyevin belə bir vətənpərvərli obrazını necə təqdim edərsiniz? Doğrusu onun ilk vətənpərvərli tərbiyəsini ruh nümayəndəsi olanda hiss elədim. Onun 4 il müddətində onun qrupasında təhsil alan tələbələr hamısı stipendiya aldı. Bu vətənpərvər idi. Əsl vətənpərvəri buradan göstərdi. Hamısı təqaüd alırdı. Təqaüd alırdılar, bəli. Bəli, təqaüd alırdı. İkinci, keçirilən yarışlarda həməşə birinci olurdu qrupda, akademiyanın daxilində. Üçüncü, bu adam sakit olan adam olmadı, sakit olmadı bu adam. Bunun vətənpərvərliyi həməşə göz qabağında idi. Məsələn, asılda vaxtında o daş öz ixtisasından əlavə yaxşı daşlar qaldırırdı. Asılda vaxtlarında akademiyanın qarşısında, bazar günlərində həməşə daşlarını nümayiş elətdirirdi. Pəhlivan, pəhlivan, bəzi pəhlivandı. Bu adam anadan olanda pəhlivan idi. Onun ayalmış onun vətənpərvərliyi. Bunu çox söhbət edilmək vətənpərvərliyi, tələbəli illərində. Tələbə inşaat dəstəsində də görürsən, başqa ölkələrə getmirlər. Başqa ölkələrin içində ən azı bir 50 universitet var idi orada. Bizim Azərbaycanın 7-8 universitet vardı orada. Orada yarış keçirdilər. O yarış keçirilərində onun bir idman döyüldü ki, mahnı oxuyurdular, rəqs deyirdilər, şəkildə çəkirdilər. Vətənpərvərliyi, bu bir adam birinci yerə çıxırdı. Bunun dəstəsi. Ona görə də onun o 83-cü ildə Ruzayka şəhərində işləyən müddətində də, müəllim işləyən müddətində də onu buraxmırdılar. Onu buraxmırdılar, o qayıtdı. Qayıdandan sonra qısa müddətdə deyirəm. Qısa müddətdə bir Avropa dünya çempionu yetişmək ən az 10 il lazımdır. Bəli. Bu adam 4 ildə, 5 ildə bir Avropa çempionu yetişdirdi. Özündən başqa, özü göstərdiyi nailiyyətdən başqa. Beynəlxalq yarışlarının qalibləri oldular. Bu vətənpərvərlik tərbiyəsi, mən dedim, bu vaxt dediyim kimi, bu elə ana bəndində elə belə vətənpərvər oldu. Vətənpərvər kimi doğulub. Vətənpərvər kimi doğulub, bəli. Vətənpərvər kimi doğulub. Diqqət mənim, həm də bax, bu kitabı qeyd etdiniz, hansı ki, 1-ci Qarabağ savaşında olan bizim bütün igid əsgərlərimizin, yəni igidlərimizin qəhrəmanlığı əks olunub burada. Və 2-ci Qarabağ müharibəsi, yəni vətən müharibəsindən də danışaq və burada da mən bildiyim qədər Bədən Tərbiyəsi və İdman Akademiyasında tələbələri orada da bu vətən müharibəsində də iştirak elədilər. Yəqin ki, bununla bağlı bir qeydlər olacaq. Bəli, 2-ci Qarabağ müharibəsi 2 əsrdə yeganə 44 gün gedən müharibədə müharibə Ali Başkanlığımızın rəhbərliyi altında İlham Əliyevin, hərbçilərimizin rəhbərliyi, üçüncü zəhətində həqiqənin tarixə düşdü. Tarix yazıldı. Şanlı tarix. Şanlı tarix yazıldı. Bu müddətində, bu müddətdə də, bilsən, mən bu Şəhid Mansurlar kitabını yazanda ürəyim ağrımıyor, ürəyim ağlayıb. Çoxsunu əlimlə yumuşam, öz əlimlə. Çoxsunun öz paltarlarını özüm soyundurmuşam. Gözünün qarşısında. Gözümün qarşısında. Çoxsunu Laçın dəhlizində, o müddətində, ölən müddətində özümüz qucağımıza gətirmişik. Onun dibindən nə çıxıb, anasına əməkdir. O müddətində də biz keçməyim o yana, biz hərbi dəst keçməmişlər də. Qalxırdı yuxarı sınav verirdilər. Deyə görür necə qaçırır.
sınavına vururdular. Neyse bu ikinci Qarabağ müharibəsi tarixi yazıldı. Qızıl hərflərlə yazıldı. Bu yaddan çıxmayacaq. Bu deyirəm 2 əsrdə. Ona görə mən bunları belə demirəm. Bunları mən həyatda məsələn 20-ci əsrin qan yaddaşı kitabını yazmışam. Azərbaycan və Anadolu türlərinə qarşı soyqırım kitabı. İlqar İsmailovun və başqa-başqa kitablar yazmışam. Bu kitabların da mən bir dənəsini deyə bilərəm. 96-cı ildə gənclər forumu keçəndə, birinci forumu keçəndə mənə dedilər ki, nazirdən dedilər ki, bir sərgi hazırla. İdmansı şəhidlər haqqında sərgi hazırla. Mən sərgi hazırladım. Ulu Öndər Heydər Əliyev, Allah rəhmət eləsin. Fasilədə gəldi sərgilərlə tanış olanda, mənim sərgimdən qabaqda 4 sərgi var idi. Bu şəhidləri görəndə, şəhid idmançılar sözünün içində də düz gəldi ora. Mən orada məlumat verdim şəhid idmançılar kitabı haqqında. Orada Ulu Öndər dedi ki, bunu davam elə. Bunu davam elə. İkinci kitabım gəldi 20-ci əsrin qan yaddaşı kitabı. Demək istəyirəm ki, bunların hamısının mənim ürəyim ağlamıyor. Ağlayıbdır. Yəni ağlayıbdır ürəyim mənim. Diqqətim, sizə də təşəkkür edirəm. Dəvətimizi qəbul edib gəldiyiniz üçün, bu xatirələrinizi bölüşdüyünüz üçün, həmçinin həm 1-ci Qarabağ müharibəsində olan bəzi qeydlərinizi elədiniz. Bizim milli qəhrəmanımız Fəxrimiz Əliyar Əliyev haqqında xatirələrinizi bölüşdünüz və belə bir qəhrəmanlarımızla hər zaman fəxr etmişik və indi də fəxr edirik və belə bir qəhrəmanlarımızı yad etmək, onların xatirələrini bölüşmək və cəmiyyətimizə çatdırmağı özümüzə həm də bir borc bilirik. Sizə də dərin təşəkkür edirəm ki, vaxtınızı, dəyərli vaxtınızı ayırıb gəldiniz. Çox sağ olun. Çox sağ olun, minnətdaram bir daha. Minnətdaram ki, siz məni studiyaya çağırdınız. Mənim ürəyim doludur. Gələcəkdə imkan olsa bunların hər biri haqqında film vardır. Onları da biz xalqımıza çatdırarız. İnşallah. Allah çox təşəkkür edirəm. Minnətdaram. Çox sağ olun. Belə dəyərli dinləyicilərimiz, daha bir xüsusi buraxılışımızın sonuna yaxınlaşırıq və bugün biz Azərbaycanın milli qəhrəmanı Əliyar Əliyevi yad etdik. Onunla olan xatirələrdən danışdıq, təbii ki, Dilqən müəllimin sayəsində. Və belə bir qəhrəmanlarımızı tanımaq bir daha da qeyd edirəm ki, bizlər üçün necə də böyük bir xoşbəxtlikdir ki, bizim belə bir qəhrəmanlarımız var və biz belə bir qəhrəmanlarımızla da təbii ki, hər zaman fəxr etməliyik. Və bugün isə bizim yad etdiyimiz qəhrəman isə Azərbaycan milli qəhrəmanı Əliyar Əliyev idi. Əliyar Əliyev o insanlardan idi ki, həm təhsili, həm idmanı sayəsində fərqlənmişdi. Hələ xüsus da ki, vətənpərvərliyi isə göz önündə idi. Və böyük bir vətənpərvərlik eşqi ilə yaşadı və elə vətənə olan sevgisi ilə də elə döyüşlərdə iştirak etdi və qəhrəmancasına da şəhid oldu. Yekunlaşdırırıq. Xüsusi buraxılışlarımızda görüşərik. Hər zaman uğurlu qələbələrimiz olsun, hər zaman şanlı qələbələrimizi qeyd edək. Sevir ana torpağı, özünə şərəf bilir, o üç rəngli bayrağı. Halkın millətinə böyükdür səadəti, fəxarətlə qoruyur bu müstəqil dövləti, Azərbaycan əlbəti.